Hər kəsə salam. Bu gün həm sobada, həm tavada, xəmir yoğurmadan, yuxu açmadan, bişməsi ilə birlikdə 30 dəqiqəyə hazırlaya biləcəyiniz super ləzzətli lahmacun reseptini bölüşürəm. Əvvəlcə 2 ədəd soğan, 2 diş sarmsaq, 2 ədəd yaşıl, 3 ədəd qırmızı bibər, 4 ədəd pomidor və zövqə görə acı bibəri blenderdən keçirdim. Üzərinə 600 qram qeyme, 1 çay qaşığı toz qırmızı bibər, 1 yemək qaşığı duz, 1 çay qaşığı qara istiot, 2 yemək qaşığı tomat pastası, əgər varsa 1 yemək qaşığı bibər pastası, 5 yemək qaşığı doğranmış Və yarım dəstə xırda doğranmış cəfəri əlavə edib yoğururam. Tərəvəzlərin suyu bol olduğuna görə mən su əlavə etmədim, amma əgər sizdə qatı tərkib alınarsa, 100 ml su əlavə edib qarışdırın. Yuxarı kimi marketlərdə hazır satılan sac lavaşı istifadə edirəm. Lavaşın üzərinə qiyməli qarışıqdan 2 yemek qaşığı əlavə edib hər tərəfli yayıram. Əvvəlcədən 220 dərəcədə qızdırılmış sobanın alt tərəfində lavaşın altı qızaranadək bişirirəm. Həmçinin tavada da bişirmək olar. Bunun üçün tavanı möhkəm qızdırırıq. Lavaşı yerləşdirib, tavanın qapağı bağlı, az orta arısa təxtə lavaşın altı qızaranadək bişiririk. Bişirməsinə asında mətbəximdə olan ətir duymanızı istərdim. Tək kəlmə ilə möhtəşəmdir. Bu reseptlə sanki məşhur türk restoranlarındakı kimi super ləzzətli lahmacını hazırlamış olacaqsınız. Həm də zeytək çəkmədən mütləq yoxlamağınızı tövsiyə edirəm. Videonu yaxınlarınızla bölüşün ki, onlar da faydalansın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.